Cari ildə Sabunç rayonunda investisiya proqramına uyğun olaraq təmiri nəzərdə tutulan küçələrdən biri Ramana qəsəbəsinin mərkəzi küçəsidir. Və burada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən əsaslı yenidən qurma işləri icra olunmaqdadır. Uzunluğu 700, eni isə 9 metr təşkil edən sözgedən küçə qəsəbənin yol infrastrukturu baxımından işlək küçələrindən hesab olunur və keçdiyi ərazi üzrə xüsusi əhəmiyyətə malikdir. Torpaq örtüklü olan küçə uzun müddət əsaslı şəkildə yenidən qurulmadan istismar olunduğundan gediş-gəlişdə, xüsusən payız-qış mövsümündə problemlərə səbəb olurdu. Hərəkətin rahat və təhlükəsizliyini təmin etmirdi. Aparılan təmişlər zamanı səs suların yolun hərəkət hissəsindən kənarlaşdırılması üçün zərri olan yerlərdə yağış barmaqları quraşdırılıb, kommunikasiya xətlərinin baxış qapaqları isə yenisi ilə əvəz olunub. Hazırda küçəyə iri və xırda dənəli olmaqla yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunur. Yaxın günlərdə bu işlərin icrası yekunlaşdırılaraq küçə yeni görkəmdə vətəndaşların istifadəsinə veriləcək. Qeyd edək ki, tikinti işləri inşaat norma və qaydalarının tələblərinə əsasən və tərtib olunmuş qrafika uyğun şəkildə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında həyata keçirilir. Bunun üçün əraziyə lazımi sayda qüvvə də cəlb edilib.